Vaxtilə Sovet hökumətinin verdiyi uşaq pulu ilə böyüyən uşaqlar yap kişilər olduqdan sonra niyə ehtiyac içərisində yaşayan ailələrə uşaq pulu verilməsinin əleyhinə sərsəm dəlillər gətirirlər? Biri deyir, yap hakimiyyəti ölkəni ağ günə çıxardığı üçün Azərbaycan ailələrinin uşaq puluna ehtiyacı yoxdur. O biri deyir, ölkədə uşaq artımından başqa ayrı bir artım olmadığı üçün buna lüzum qalmayıb. Halbuki elə həmin hökumətin sözçüləri bir müddət əvvəl uşaq pulların veriləcəyi haqda cəmiyyətə şirin vədlər verirdilər. Nə oldu bəs? Niyə vədlərinə xilaf çıxıb ağız sürüyürlər indi? Bunun səbəblərinə keçməzdən əvvəl bəri başdan deyim ki, hökumət uşaq pulunu verməyə məhkumdur və verəcək. Sadəcə ayrı yolu qalmayıb. Bunun əleyhinə gətirilən dəlillər heç bir tənqidə dözümlü deyil. Ailələr ehtiyac içindədir. Çoxlarının nəinki uşaqlarını məktəbə göndərməyə, minimum tibbi xidmətlərlə təmin etməyə, körpələrin ən elementar məişət qayğılarını yerinə yetirməyə imkanı qalmayıb. Hətta ölkə uşaqlarının böyük hissəsinin normal qidalanma hüququ əlindən alınıb. Bir müddət əvvəl çörək problemi qarşısında qalan bir ana yazmışdı ki, gecə olanda səhərin açılmasını istəmirəm, çünki səhər açılsa uşaqlar məndən çörək istəyəcəklər. Ölkədə çörək dilemması ilə üzləşən belə valideynlərin sayı minlərlədir. Niyə vermək istəmirlər uşaq pulun? İlk növbədə İlham Əliyevin siyasətinin antimilli, kriminal və korrupsioner mahiyyəti ilə bağlıdır bu. Ərazisi işğal altında olan bir ölkənin müdafiə xərclərini oğurlayan bir hakimiyyət hansı uşaq ehtiyacını içdən yaşaya bilər ki? 19 yanvar mitingindən sonra aşağı-yuxarı 3 milyard manat xərcə düşən hökumət uşaq puluna çatanda dirəniş göstərir. Bunların nə bəhanə gətirmələrindən asılı olmayaraq, təxminən 1 milyard yarım manata başa gəlməli olan uşaq pulunu verməyə məhkumdular. Hakim ailənin varlanması üçün büdcədə korrupsiya layihələrinə yönəldilən təyinatsız vəsaitlərin bəlli ünvanı uşaq pulu olmalıdır. Qaza, işığa tətbiq edilən limit hoqqabazlığı aradan qaldırılmalıdır. Əli Əhmədovun, Siyavuş Novruzovun canfaşanlığına gəldikdə isə bunların yanaşması köhnə bir Azərbaycan misalındakı deyimə bənziyir. Ağanın malı gedər, muzdurun canı çıxar. Bunlar millətin səfalət içində yaşamasına göz yumub öz ağalarının bir az xərcə düşməsini istəmirlər. Necə olur? Hər sentinə ehtiyac olan bu millətin milyardlarını mənasız Avropa oyunlarına, formula öhdəliklərinə sovura bilirsiniz. Azərbaycan balalarının dərs keçdiyi damdaşından ilan sallanan sinif otaqlarını qoyub, hakim ailənin saxta imicini təmizə çıxarmaq üçün müqəddəs Petka məbədinin, Roma katakombalarının, dünyanın ən zəngin Luvr sarayının təmtərağına milyardlar xərcləyirsiniz. Əyri və natəmiz yollarla 3 milyard dollar həcmində olan vəsaiti ölkədən çıxarıb natəmiz cəmdəyinizi Azərbaycan camaşırxanasında yuya bilirsiniz, amma ehtiyac içində olan ölkə yavrularına verməyə pul tapa bilmirsiniz? Budur sizin antimilli mahiyyətiniz, antihumanist mənəviyyatınız, yetim malına göz dikən əxlaqınız. Ayrı nə demək olar?